İmişli rayonundakı Şəmmədli qəbristanlığında dəfn edilən naməlum şəhidin nəşi məzardan çıxarılıb. Naməlum şəhidin kimliyi götürülən nümunələr əsasında müəyyən edildikdən sonra adiyyəti qurumların iştirak ilə şəhidin məzarı açılıb. Açılan məzardan Yevlax rayon sakini 1971-ci il təvəllüdlü şəhid Viləddin Sehrab oğlu İbrahimovun nəşi çıxarılıb. Şəhidin ruhuna dualar oxunduqdan sonra nəşi İmişli rayon mərkəzi xəstəxanasına gətirilib və onun Azərbaycan bayrağına bürünmüş tabutu Yevlax rayonuna yola salınıb. Xatırladaq ki, İbrahimov 1993-94-cü illərdə Füzuli rayonu istiqamətində işğalçı Ermənistanın silahlı birləşmələrin hücumlarının qarşısını alarkən döyüşlərdə həlak olur. Onun nəşi tanınmadığı üçün İmişli rayonundakı Şəmmədli qəbristanlığında naməlum şəhid kimi dəfn edilib. Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası təşkilatçılığı ilə naməlum şəhidlərə aid meyit qalıqları ekskumasiya olunub və müvafiq nümunələr götürülüb. Daha sonra məlum şəhidlərin dəfn edilən qalıqlarından və şəhidin yaxın qohumları olduğunu iddia edən ailə üzvlərindən götürülən nümunələrin eyniləşdirməsi zamanı meyidlərdən birinin valideyn övlad səviyyəsində qohumluq əlaqəsinin olduğu müəyyən edilib. Qeyd edək ki, 26 il itkin olaraq bilinən şəhid İbrahimovun nəşi hərbi rituallara uyğun olaraq ailə üzvlərinin istəyi ilə yanvarın 23-də saat 15:00-da Yevlax şəhərindəki Şəhidlər xiyabanında dəfn ediləcək. Yanvarın 27-sindən ümumi təhsil müəssisələrində 2019-20-ci tədris ili üzrə qış tətili başlayır. Qış tətili 27-31 yanvar tarixlərini əhatə edəcək 5 günlük tədris həftəsi tətbiq edilən məktəblər yanvarın 25-i və 26-sı şənbə bazara düşdüyü üçün onlar artıq yanvarın 24-dən sonra tətilə çıxacaqlar. Həmçinin fevralın 1-i şənbə gününə təsadüf etdiyi üçün bu tədris həftəsi 3-2 yarım il fevralın 3-dən başlayacaq. 6 günlük tədris həftəsində işləyən məktəblər isə qış tətilinə yanvarın 25-dən sonra çıxacaqlar və 2-ci yarım ilə fevralın 1-dən başlayacaq.